Renault Duster ile işıq üzünə çıxan gündən əksər ölkələrdə avtomobil sensasiya adlandırıldı. İlk növbədə qiymətinə görə. Elə bizim bazarda da rəsmi dillerin təklif etdiyi qiymətə diqqət yetirsək, bu əsl sensasiyadır. Qeyd edək ki, söhbət Avropa istehsalı olan crossoverdən gedir. Məhz buna görə avtomobillə yaxından tanış olmaq arzumuz təbii hal sayıla bilər. Eksteryerdən qısaca nə demək olar? Avtomobil Renault'un heç bir digər məhsuluna bənzəmir. Axtarsan, bu görkəmdə kampaniyanın yaxın tərəf müqabili olan Nissan cizgiləri tapa bilərsən. Nissan isə məlumdur ki, bu sahədə misilsiz uğurları var. Renault Duster'in salonu keyfiyyətli plastik detallar və kifayət qədər sadə tərtibatı ilə diqqəti cəlb edir. Əvvəla sadəlik də bir gözəllikdir. İkincisi, avtomobilin qiymətini unutmaq lazım deyil. Bu halda mürəkkəblik kimə lazımdır ki? Sükan bir istiqamətdə tənzimlənməsi də diapazonu kifayət qədər genişdir və düşünürəm ki, istənilən boylu sürücü özünə münasib vəziyyət tapa biləcək. Audio sistem həm MP3, həm də USB-dən musiqi oxuda bilər. Oturacaq 3 istiqamətdə tənzimlənir, olduqca rahatdır. Xüsusən də kürək hissəsi çox rahatdır və uzaq yolda sürücünün yorulmasının qarşısını alır. Arxa oturacaqda şəxsən mən özüm-özümün arxamda rahat əyləşə bilirəm. O ki, qaldı bu cərgənin neçə nəfərlik olmasına, bəli, 3 nəfər burada rahat səyahət edə bilər. Deyirlər, geniş bagaj bölməsi olmayan avtomobil crossover yaxud offroader adlana bilməz. Duster'in 5-ci qapısını açar. Məncə bu yerə təkcə bağa gedərkən özünüzlə apardığınız ərzaq və mangal yox, hətta ovda ovladığınız vəhşi qabanı da cəmdəyə yerləşər. İki litr həcimli və avtomat sürət qutusu ilə təklif olunan Renault Duster təəccübləndirici dinamika nümayiş etdirir. O ki, qaldı onun asfaltda davranışına. Avtomobil olduqca sözə baxandır və sərt döngələrdə yoldan bərk yapışaraq sürücünün təyin etdiyi trayektoriyaya dəqiq əməl edir. O ki, qaldı askıya başqa avtomobillərin titrədiyi xırda kələ kötürlüyə Renault Duster tamamilə fikir vermir. Avropa jurnalistləri tərəfindən bəzi iradlar səslənmişdi ki, yüksək sürətlərdə aerodinamik səs, yəni külək səs eşidilir. Yəqin onlar crossoveri yarış kupesi ilə müqayisə etmək istəyiblər. Şəxsən mən saatdə 120 km sürətdə də səs diskomfortu hiss etmədim. Avtomobilin yüksək klirinsi və xüsusi müdafiə olunmuş karteri imkan verir ki, torpaq yolda da sürəti azaltmayasan. Əlbəttə, əsl offroad həvəskarları Duster'in tam ötürücülü variantını seçəcəklər. O həm də mexaniki sürət qutusu ilə təchiz olunur. Tam ötürücülü Duster, gil, palçıq, qar şəraitində də özünü rahat hiss edir. Sadəcə transmissiyanın işini lock rejiminə keçirmək lazımdır. Dərhal aydın olur ki, Renault Duster belə yollar üçün ən münasib crossoverlərdən biridir. Şəxsən mənim üçün mexaniki sürət qutulu və tam ötürücülü avtomobildən yaxşısı yoxdur. Duster o avtomobildirdi ki, onu mütləq icad etmək lazım idi. O, asfaltda minik, yolsuzluqda mərd offroader kimi özünə aparır. Bununla yanaşı, çoxsaylı komplektasiyalar variantında təklif olunur. Hansını istəyirsən, seç.